Səhiyyə Nazirliyinin dəvəti ilə Newcastle və Bologna Universitetlərinin professoru, ictimai səhiyyə siyasətinin təkmilləşdirilməsi üzrə tanınmış ekspert Francesco Paolucci Azərbaycana gəlib. O, səfər çərçivəsində ölkəmizin səhiyyə sahəsində çalışan mütəxəssisləri üçün 3 günlük təlim keçəcək. Tədbirdə dövlət qurumlarının vəzifəli şəxsləri, həmçinin özəl sığorta sektorunun mütəxəssisləri iştirak ediblər. Səhiyyənin transformasiyası və səmərəli maliyyələşdirilməsi mövzusunda mühazirə ilə çıxış edən professor səhiyyənin transformasiyası üzrə beynəlxalq təcrübələr, səhiyyə iqtisadiyyatı və digər məsələlərdə də təcrübəsini bölüşüb. Sonda mövzu ətrafında fikir mübadiləsi aparılıb, iştirakçıların sualları cavablandırılıb. Bugün biz çox həyəcanlı və təbii ki, gərginik. Biz maliyyələşmə və səhiyyə haqqında biraz düşünməyə çalışdıq. Bir neçə ölkəyə fokuslanmışıq. Azərbaycan da onların sırasındadır. 2 il və daha çox davam edən COVID-19 pandemiyasından sonra səhiyyə sistemində daha yaxşı nəyi təsəvvür edə bilərik və digər məsələləri müzakirə etdik.